It's the Azerbaijan Grand Prix in 2022. Cesaretli ötme manevrileri, trekteki gergin mübarize, ani değişikliklerin getirdiği neticeler, meyusluk ve sevinç ve nihayet sürpriz galipler. Bütün bunlar Formula 1 Azerbaycan Grand Prix'sinin terkibi sesidir. Bu yıl gözlenilmeze hazır ol adı altında geçirilecek yarış bu eneneni devam ettirerek Azerkeşlere daha bir idman bayramı bahşedecek. Hemşe olduğu kimi Bakı bu defa da yarışa ciddi hazırlaşır. 1500 könüllünün 15 minden çok şahsın iştirak edeceği Formula 1 Azerbaycan Grand Prix'si ile bağlı işler tam suretle aparılır. Uzunluğu 6 kilometre 3500 bloktan ibaret olan Formula 1 yarışlarıyla bağlı 9 tribuna quraşdırılır. Bakı treki en süratli şehir yarışlarından biridir. Tesadüfi değil ki, Formula 1 trekleri arasında en uzun sürat düzlüğü məhz Bakıdadır. Qeyd alınan resmi maksimal sürat ise 366 km saatdir. Sürətli treklərdən sayılan Bakı trekinin ən böyük tribunası qarşısında dayandığımız Abşeron tribunasıdır ki, burada 5500-ə yaxın yer mövcuddur. Ümumiyyətlə isə Formula 1 Azərbaycan Grand Prix'sini canlı izləmək üçün tribunalarda 15000-ə yaxın oturacaq quraşdırılıb. Biletlərə gəldikdə isə onu deyə bilərik ki, bəzi tribunalar var ki, həmən yerlərin biletləri tam satılıb. Filarmoniya tribunası tam olarak satılıbdır, yəni biletler kalmayıb. Abşeron tribunasının B sektoru tam olarak satılıbdır və sahil sektorda tam olarak satılıbdır. Hal-hazırda 60%-ə yaxın biletler artıq alınıbdır. Top 3-lüyə nəzər yetirsək görərik ki, top 3-lükdə yəni ən çox alınan bilet ölkələr sırasında Niderland var, Azərbaycandır, həmvətənlərimizdir və Böyük Britaniyadır. Amma 100-dən çox ölkədən biletler alınır. Azərbaycan Grand Prix'sinin təşkilatçılıq işlerini könüllülərsiz təsəvvür etmək çətindir. Onların üzərinə böyük məsuliyyət düşür. Bu ilə hazırlıq böyük coşkuyla devam edir. İlk öncə internet üzərindən qeydiyyat aktivləşdi və biz könüllülər oradan qeydiyyatdan keçdik. Ardından isə təlimlər başladı və bu təlimlər 3 qrup ayılır: ümumi, rol və məkan təlimi. Biz işlərə tam olaraq hazırıq. Müsahibə mərhələsindən uğurla keçən hər bir könüllü müxtəlif istiqamətlər üzrə yönləndirilir. Yarışla bağlı aparılan tikinti işlərinə gəldikdə isə hazırda yol kənarı təhlükəsizliyi bariyerləri quraşdırılıb, pit stop və paddok binasının tikintisi başa çatıb. Elmir Məmmədov, Elvin Qəhrəmanov, Nicat Qasımov, Rauf Məmmədov, ASTV Xəbər.